Dropshipping ilə məşğul olan demək olar ki, hər kəsin ortaq bir dərdi var. Satılan məhsul tapmaq. Biləyim ki, siz də bu haqda məlumat almaq istəyəndə YouTube-da önünüzə yüzlərlə video, alət və strategiya çıxır, amma bu videoda bəhs edəcəyim taktika vasitəsilə satılmayan məhsul tapmağınız mümkünsüzdür. Elə isə gəlin daha detallı baxaq. Hal-hazırda Facebook Ads Library-nin daxilindəyim və burada Facebook üzərində verilmiş, bitmiş, vaxtı keçmiş və hal-hazırda aktiv olan bütün reklamları görmək olar. Biz araşdırmanı buradan eləyəcəyik, çünki bu alət vasitəsilə hal-hazırda aktiv reklam olan məhsulları görmək mümkündür. Yəni həmin məhsulların müştərilərlə qovuşduğu yer bura olduğuna görə buradan araşdırma edəcəyik. Burada region hissəsini mən Amerika seçmək istəyirəm, çünki ən çox alış gücü Amerikada olduğuna görə insanların da çoxu orada satış eləmək istəyir. Və reklam kateqoriyası olaraq bütün reklamları seçirəm və bura indi bir söz yazmalıyam, yəni keyword yazmalıyam. Bu keyword olaraq mən istənilən bir keyword-ü istifadə edə bilərəm dropshipping məhsulları tapmaq üçün. Sale ends today, yəni satış bugün bitir və yaxud endirim bugün bitir tərzində. Bu, ən çox dropshipperlərin istifadə etdiyi kəlmələrdir. İlk növbədə buradan filtrlər hissəsinə gəlirəm və hal-hazırda mənə lazım olan şey tüm dillərdə, yəni bütün dillərdə olmasıdır, bütün reklam verənlərin olmasıdır, yəni mənim üçün fərq yoxdur hansı səhifə reklam verir. Bütün media formasında ola bilər, aktiv və aktiv olmayan reklamlar var. Burada mən aktiv olan reklamlar seçəcəm hal-hazırda və mənə bir tarix verib ki, hansı tarixdə başlamış və bitmiş olsun, bunun ehtiyacı yoxdur və ona görə də sırf bir dənə filtrlə axtarışıma davam edirəm. İndi burada sadəcə edəcəyim şey birbaşa məhsulları araşdıraraq önümə çıxan reklamlardakı məhsulların səhifəsinə baxmaq, videolarına baxmaq və hansı dropshipping məhsulu ola bilərsə onu seçməkdir. Məsələn, belə bir məhsul var, uşaqlar üçün məhsuldur, yenə detallara baxıram. Bu hissəyə baxanda görə bilirəm ki, bu məhsul hansı platformalarda yayımlanır. Daha doğrusu reklam olur, Instagram, Facebook, Audience Network və Messenger-də reklam olur. Lap yaxşı, indi isə məhsulun səhifəsinə daxil olmağa çalışıram, baxaq görək nə məhsuldur və hansı səhifələrdir. Bu çox güman ki, Shopify səhifəsidir, elə öz şablonundan da Shopify səhifəsinə oxşuyur. Biraz daha aşağı indirəm, baxaq görək bu məhsul nə məhsuldur. Deməli, uşaqları rahat şəkildə tutmaq üçün bir məhsuldur. Biraz daha aşağı inəndə yenə bu məhsul haqqında yorumları görürəm, başqa şeyləri görürəm və bundan sonra edəcəyim şey bu məhsulun satılıb-satılmadığını yoxlamaqdır. Bunun üçün nə etməliyəm? Məhsulun səhifəsini kopyalamalıyam, daha sonra Dropship.io, Pixda və başqa alətlər vasitəsilə, ShopHunter'da ola bilər. Bu alətlər vasitəsilə həmin məhsulun satılıb-satılmadığını yoxlamalıyam. Sadəcə məhsul səhifəsini oraya əlavə edirəm və axtarış verirəm və bir neçə dəqiqədən sonra artıq həmin data yükləmiş olur və yüklənəndə bilirəm ki, bu məhsul nə qədər satılıb. Bizə lazım olan heç olmasa gündə 4-5 ədəd satılmasıdır minimum və bizim yoxladığımız ölkədən fərqli ölkədə satılmağı daha yaxşı olur. Məsələn, biz Türkiyəyə yoxluyuruqsa, bu məhsul Amerikada, Avropada satılmağı yaxşıdır. Amma Türkiyə bazarında satılırsa daha diqqətli olmaq lazımdır, çünki hal-hazırda satış edən bir şəxsə rəqib olaraq girdik. Məsələn, bu məhsul xoşuma gəldisə, bunu bir yerdə saxlayıram ki, mənə lazım olacaq və yenə məhsul araşdırmağa davam edirəm. Təxminən 15 dənə məhsul tapandan sonra indi bu məhsulların reklamlarını daha detallı incələmək lazımdır. Burada məhsul reklamlarına baxanda bəzi Avropa ölkələrində burada reklam verən haqqında ətraflı məlumat var. Facebookda 7000 izləyiciləri var və bu məhsulların reklamlarına baxa bilirik. Daha doğrusu bu səhifənin reklamlarına baxa bilirik. Həmin səhifənin reklamlarına daxil olanda biləcəyik ki, artıq onlar hansı məhsulları yoxlayırlar, hansı məhsulları satıblar, dayandırıblar, bu kimi şeyləri görmək mümkündür. Yenə həmin səhifənin reklamları çıxacaq. İndi buradan filtrlər hissəsindən tək aktiv reklamlar yox, ümumi reklamları görmək istəyirəm. Ona görə də aktiv və aktiv olmayan birlikdə seçilir alsın deyirəm və aşağı nəndə artıq bu mağazanın yoxladığı fərqli reklamları görə biləcəm. Məsəl üçün, belə bir oyuncağı yoxlayıblar, daha sonra belə bir aləti yoxlayıblar heyvanlar üçün. Çox güman ki, elə ancaq heyvan dişində məhsulları yoxlayıblar və satılırlar. Artıq burada biləcəm ki, hansı məhsullar satılır, hansı məhsullar satılmayıb, dayandırıblar, bunları görmək mümkündür. Əgər hər hansı bir reklam uzun müddətdə davam edirsə, çox güman ki, onlardan artıq satış olur və bu profitable bir şəkildə davam edir deyə bunlar reklama davam edirlər. Yəni, ola bilər ki, satışlar üçün o alətlər falan bizə çox dəqiq bir data verməsin, amma bu reklamlar bizə onu göstərir ki, əgər bir şəxs, bir mağaza həmin reklamları uzun müddət yayımlayırsa, deməli həmin məhsullar aktiv olaraq satılır və həmin məhsullar rəqib olaraq girişmək olar. Bu arada satılan məhsul tapmaq bir yana, həmin məhsulları göndərmək də bizim üçün böyük bir problemdir. Çünki bəzən ola bilər ki, biz Çindən məhsulları 20-25 günə qədər gecikdirə bilirik.
Hətta 15 günə getməsi belə çox yaxşı qarşılanmadığına görə sizə bu videoda Fulfillment-dən bəhs edəcəm. Fulfillment.com ümumilikdə dünya çapında dropshipperlərə xidmət edən bir saytdır və həmin sayt vasitəsilə Çindən məhsullarınızı istədiyiniz ölkəyə, yəni shippingi mümkün olduğu istənilən ölkəyə göndərmək mümkündür. İndi isə gəlin baxaq görək həmin Fulfillment saytı daxilində, yəni onların göndərdiyi kargolarda göndərmə müddətləri necədir? Məsələn, buraya yazdığımız bəzi tracking kodları indi track edəcəyik. Baxaq görək hansı müddətə hardan məhsulları göndərə biliblər. Çindən Amerikaya 4 gün ərzində göndərilmə var. Burada Çindən Amerikaya yenə 3 gün ərzində göndərilmə var. Çindən Amerikaya 6 gün ərzində göndərilmə var. Bu təbii ki, Amerikanın ştatlarına görə dəyişir. Çindən Almaniyaya 1 gün ərzində göndərilmə var. Və beləcə görə bilirik ki, Çindən Amerikaya ortalama 4-5 gün ərzində göndərmək mümkündür ki, bu da Amazona yaxın bir nəticədir və bu bizim üçün çox önəmli bir şeydir. Elə isə əgər məhsullarınızı Çindən rahat bir şəkildə və sürətli şəkildə göndərmək istəyirsinizsə, Fulfillment-dən istifadə edə bilərsiniz. Burada onların dropshipping xidmətləri, Çindən göndərilmə xidmətləri, Amazon FBA xidmətləri və başqa çoxlu xidmətləri mövcuddur. Siz də saytlarına daxil olaraq birbaşa buradan Get a free code deyərək öz məlumatlarınızı yazırsınız. Skype adresinizi yazırsınız və onlar sizə birbaşa əlaqəyə keçirlər, danışırlar, məhsullarınızı öyrənirlər, nə qədər göndərmək istədiyinizi, haradan göndərmək istədiyinizi öyrənirlər və həmin məhsulları ən sərfəli, ən sürətli yolla sizin üçün Çindən istənilən yerə göndərirlər. Elə isə açıqlamada və şərhlərdə verdiyim linkdən birbaşa Fulfillment-lə əlaqə keçirə bilərsiniz, biz isə davam edək məhsul araşdırmağa. Əgər bir axtarış sözündə çoxlu məhsullar tapmırsınızsa, başqa bir axtarış sözünə keçmək olar. Məsələn, 50% endirim mənasına gələn bu sözü yazmaq olar. Təbii ki, bu sözləri yazanda hamısı dropshipping məhsulu olmayacaq. Bəzi markaların, bəzi saytların, mağazaların istifadə elədiyi sözdür həm də bu söz. Amma içində təbii ki, dropshipping məhsulları olacaq və bizim edəcəyimiz şey araşdıraraq, axtararaq həmin məhsulları tapmaqdır. Daha sonra həmin məhsulların saytına daxil olmaqdır, məhsul haqqında ümumi məlumat almaq, məhsulun harada satıldığını, nə qədər satıldığını öyrənmək üçün saytını kopyalamaq və dropship.io, Shophunter kimi saytlarda həmin məhsulun satışını yoxlamaqdır. Əgər həmin məhsul Amerikada, Avropada, başqa illərdə yaxşı şəkildə satılırsa, günə 5, 6, 7, hətta nə qədər çox satılırsa, əslində bizə o qədər yaxşıdır. Bu miqdarlarda satılırsa, demək olar ki, həmin məhsulu yoxlamaq mümkündür. Həmin məhsulu hansı bazarda yoxlayacaqsınızsa, həmin bazarda da araşdırmanız lazımdır və üçüncü addım da bundan ibarətdir. Məsələn, biz məhsulu Türkiyədə yoxlayacaqsa, həmin məhsulu Türkiyə bazarında araşdırmaq lazımdır. Ola bilər ki, Trendyol'da, hepsiburada.com'da, amazon.com.tr-də çoxlu satılsa, əgər çoxlu satılırsa, həmin məhsullara girişməliyik. Yox, əgər az satılırsa, həmin məhsulları yoxlaya bilərik. Beləcə istəyirəm, sonda ümumiləşdirmə edək. Heç növbədə biz nə edəcəyidik? Ümumi axtarış sözlərindən istifadə edib, müxtəlif məhsullar tapmağa, dropshipping məhsullarını tapmağa çalışacaqdır. İkinci növbədə tapdığımız məhsulların reklamlarının nə vaxtdan bəri yayınladığını görmək və həmin reklamların neçə müddət davam edədiyini bilmək lazımdır. Çünki bir reklam uzun müddət davam edirsə, deməli həmin məhsul satılır. Artıq həmin məhsulun buradan satıldığına əmin olandan sonra məhsulun saytına daxil oluruq, məhsulun product linkini kopyalayırıq və dropship.io, Shophunter-da başqa hansı alətiniz varsa, o alətdə məhsulun nə qədər satıldığını, mağazanın aylıq nə qədər satış elədiyini görürük. Əgər bizim istədiyimiz oranda, yəni heç olmasa günə 5-6 satış eləyirsə, həmin məhsulu bir kənara qeyd edirik və davam edirik yeni məhsul araşdırmağa. Bu yöntəmlə 1-2 saat içində 15 dənə məhsul tapmaq mümkündür və həmin məhsulları tapandan sonra sonda hansı məhsul daha çox xoşunuza gəlirsə, hansı məhsulu daha yaxşı reklam edə biləcəyinizi düşünürsünüzsə, ki bu çox önəmli bir detaldır, həmin məhsulu yoxlamanız lazımdır. Elə isə deyəcəklərim bugünlük bu qədər idi. Başqa videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.